insanda ləyaqət yaxşı bir şeydir, düzgünlük yaxşı bir şeydir. Deməli, bunu bir müştəri gətirib verib bizə, saf adam da bilmir. Satmaq istəyir. Yaxınlaş, çək bunu. 925 Pro. Baxdıq məhsula, kurçoklarda iminli birbaşa 925-in kurçokları necədirsə elə qoyulub. Fərq yoxdur da. Burada onu biz aydınlaşdıra bilmədik bu məhsulu. Şübhəli qaldı bizə. Göndərdik paytaxta, oradan yoxlayıb bizə dedilər ki, sən demə bu 925 deyil, 2 ay məhsuludur. Hansı ki 925 əvəzi düzəldilər, həmin məhsuldur. Yəni belə məhsulları hansısa piştaxtadan gedib almayın. Normal 925 almaq istəyirsə, arxain olmaq istəyirsə və yaxud da məsələn satmaq istəyirsə məhsulu normal qiymətə yaxınlaşın bizim mağazamıza. Yəni məlumunuz olsun, biləsiz, məlumatınız olsun deyə çəkib paylaşdım ki, bax belə məhsullar var ki, biz məsələn mən 18 ildir gümüş satıram, bunu ayıra bilmədim. Şübhəli qaldı mənə, bəli. Göndərdim, yoxladılar və məlum oldu ki, gümüş deyil. Bu qədər. Özünüzə yaxşı baxın, özünüzü qoruyun.